Qanunsuz ağac kəsənlər cinayət məsuliyyətinə cəlb edilə bilər. Artıq bununla bağlı layihə aidiyyəti üzrə təqdim edilib. Bu barədə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin xidməti rəis hökümü Hikmət Əlizadə ötən ilin yekunlarına həsr edilmiş mətbuat konfransında açıqlama verib. O, atmosferi çirkləndirən şadlıq saraylarından da danışıb, qeyd edib ki, restoranların təmizləyici qurğulardan istifadə vəziyyəti qənaətbəxş deyil. Ağacların qanunsuz kəsilməsinə görə cərimələr 4-5 dəfə artırılacaq. Hətta buna yol verənlər həbs edilə bilər. Bunu Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Dövlət Ekoloji Təhlükəsizlik Xidmətinin rəisi Hikmət Əlizadə ötən ilin yekunlarına həsr olunmuş mətbuat konfransında deyib. Onun sözlərinə görə, bəzən gecə saatlarında Bakıda tikinci şirkətlərinin yaşıllıqları məhv etməsi hallarına rast gəlinir. Bunun qarşısını almaq üçün qanunvericiliyin sərtləşdirilməsinə ehtiyac var. Bu layihəni artıq hazırlamışıq. Hazırda onun razılaşdırılması proseduru gedir və bununla da ödənişlərin 4-5 dəfə artması nəzərdə tutulub. Bakı şəhəri ərazisində vəzifəli şəxs tərəfindən 18-20 diametrində, yəni bu çox böyük bir ağac deyil, ağacın kəsilməsi 4-5 dəfə artım nəzərə alınmaqla artıq cinayət tərkibi yaradacaq. Hüquqi şəxs tərəfindən isə Bakı şəhəri, Gəncə, Sumqayıt ərazisində 8-12 diametrdə ağacın kəsilməsi o şirkət rəhbəri üçün cinayət tərkibi yaradacaq və ciddi sanksiyalarla, hətta həbslə nəticələnə bilər. Hikmət Əlizadə ötən il atmosfer havasının çirkləndirildiyinə görə cərimələnən şadlıq saraylarından da danışıb. Qeyd edib ki, bu sahədə vəziyyət qənaətbəxş deyil. Bakı şəhərində 49 böyük şadlıq sarayından 24 yoxsa 25-ində, səhv etmirəmsə 25-ində həmin o qurğuların, filtrlərin işləmədiyi müəyyən edilib və onlarla bağlı hər bir müəssisə inzibati xətalar məcəlləsinə görə cərimə edilib. Həmçinin Gəncə və Sumqayıt ərazisində orada isə 100 şadlıq evindən 30-unda eyni vəziyyətin olduğu, filtrlərin çalışmadığı müəyyən edildi və onlarla bağlı cərimə həyata keçdi. Nazirliyin Meşələrin İnkişafı Xidmətinin rəisi Xalqverdi Hüseynov bildirib ki, bu il ərzində 3 milyon ağacın əkilməsi nəzərdə tutulub. Bundan əlavə 4-5 milyon ədəd ağac tinginin yetişdirilməsi planlaşdırılır. Xidmət rəisi Topxana meşəsinin bərpasına da diqqət çəkib. Ərazidə bizim nazirliyimizin rəhbərlərinin bir avuç iştirakı ilə, digər könüllülərin, digər qurumların iştirakı ilə orada bir neçə dəfə tədbirlər keçirdi və həmin ərazilərdə biz artıq ötən il, yəni həmin qırılan ərazilərdə yeni ağaçların əkilməsini, yeni meşə cinsi toxumların səpilməsini təmin etdik və bu proses yəqin ki, davam edəcək. Biz hesab edirik ki, Topxanan meşəsi qısa müddətdə olduğu qaydada bərpa ediləcək. Xidmət rəisi əlavə edib ki, Laçın və Şuşada yaşıllıq zonalarının salınması prosesi həyata keçirilir. Bu məqsədlə Türkiyədən 49 min tink gətirilib. Ruzana Kərimli, Samir Qasımov, Xəzər Xəbər.